Hangi şikayətə baxan yox? Deyirlər su yoxdur. Bax bunu çəkirəm ki, baxın ay vicdansızlar, ay şərəfsizlər, ay korlar, ay bir qeyrətlər. Ay namərdlər, ay nakişilər, ay oğraşlar. Belə haqsızlıq olar ha. 22 kəndi niyə batırırsın bizə? Tərtər rayonu Əskipara kənd sakini Sadıqov Babək və digər kəndlərdən də olan sakinlər əkinlərinin susuzluqdan yandığını bildirirlər. Sakinlər aidiyyəti şəxslərin su olmadığını deməsini isə yanan olduğunu bildirirlər. Faktiki çayda su olduğunu göstərirlər. Suyun əsas hissəsi isə sakinlərin iddiasına görə aliqaqların satın alaraq əkdiyi əkin sahələrinə yönəldilir. Tərtər rayonu Əskipara, Səhləbad kənd sakinləri. Buyurun, problemi yox. Tərtər rayonu Əskipara kənd sakini Sadıqov Babək yolçu olur. Sahibkaran gelmələ. İldə dövlətin ehtiyacından sonra pamlıq, günə baxan, qarğıdalı, taxıl, bunların hamısını biz əkirik. Bu illərim Əskipara kəndinə Su Meliorasiya Nazirliyinin əməkdaşları zülüm edir. Konkret zülüm edir, qardaş. Bu ambar erməndə olan vaxtda erməni biz o zülüm eləmirdi. Bax görürsünüz, bu tərtərin gedir sol tarafına, sol tarafına. Xayiş edirəm, bunu da çəkin. Bu da gedir sağ tarafına. Bax, bax, 22 kəndə gedir. 22 kəndə 3 artizan gedir. Eşitsən mi mənə? Bax, bunu görürsünüz. Demək, bu xoruzlu tələyə axı gedir. De, bu tələydir, tələ 22, bu da xoruzludur. Oradan da xan arxı, ağzı belə gəlir. Bu tərtərin sol tərəfinə. Bu niyə belə gedir? Görürsünüz, burada əllarsızdan su var. Burada da 3 artizan su var. Bu əlqaqların yeri hamısı bu yüzdədir. Başa düşdün məni? O vəzifəlilərin də yekələr deyək, belə yekələr. O millətin haqqını yeyən, yetimin haqqını yeyən, hərəsi dövləti 3 hektar torpağını götürüb, qardaş, bizə su vermirlər. Deyirlər, get, hərə şikayət edirsən, get. Get prokuraturiya şikayət elə, polisə denə, prezidentə denə, baş prokurora denə, Su Meliorasiya Nazirinə denə. 20 dəfə yığmışam Su Meliorasiya Nazirini, kənd camaatı yığıb, konkret şikayətə baxan yoxdur. Deyirlər, su yoxdur. Bax, bunu çəkirəm ki, baxın, ay vicdansızlar, ay şərəfsizlər, ay korlar, ay bir qeyrətlər. Ay namərdlər, ay nakişilər, ay oğraşlar, belə haqsızlıq olar ha. 22 kəndi niyə batırırsın bizə? Nədir fikriniz? Sözə gedə qarış. Qarış, bunlar bizi cana yığıblar. Azərbaycanın qeyrətli oğlanları döyürdü, sən deyək, bax, su anbarını alıb, bax, bax, madağı su anbarını alıb, su qovuşanı. Sərsən gəlirlər, öz də yalandan deyirlər, su yoxdur, var. Su yoxdur, konkret niyə? Bu camahatı, eşitsən məni. Prezidentin apardığı siyasətdən narazı salırlar. Ölkə baş su anbarı deyirsən, suyumuz da var, su da budur. Qalan da hələ vurublar xan axır, ora keçə bilmirik, su da keçə bilmirik. Başımızı oynasınlar, qardaş. Əskipara kəndi qalıb çarəsiz vəziyyətdə. Bizi... Səhləbaddır. Bizi Əskipara... Səhləbaddır, Əskiparadır, Qaradağlı qapandı. Bax, bizi zana yığıblar. Konkret bizi zana yığıblar, ey. Biz elə bir əsirlikdə yaşayırıq. Bu barədə bu Əskiparaya gedən kanal var. O kanalda Aliqaxın 3-4-ü də oradadır. O bir şey, o yekə Aliqaxlardan biraz balaca Aliqaxlardır. Sonradan peydah olmuş Aliqaxlar. Xırda buynuzdular. Burada, ha, o xırda buynuzda. Buradan gedəndə onlar götürür. Deyir lotuya. Bax, deyir sən kimsən ki? Qardaş, harada müraciət edirsən? Deyirlər ki, yəni budur, normalımız götürsən götürmə. Bax, indi götür Merasiya deyirlər ki, suyu eyni bölmüşük. Baxın sən Allah görün eynidir bu. Hə? Gələsinin vicdanına 10 dəfə artıqdır bu soru. Yalançı qeyrət ver. Qoy elə qabağı kəsilməyin də çəkək. Eyni də bu şərəfsizlər. Niyə bezirirsiniz bizə bizi? Qabağını da çəkək. Baba baba. Səhləbada, Əskipara, Qafanlı, Qaraqadı, Qazıyar. Qaraqoylu, hər bir yerə burdan su gedir. 22 kəndə, 22 kəndə su gedir. Bax, millət burda sənə boğdu yıllar. Ha, biz durum çəkirik. Nə siz də bizdə qoy, tağlımızı falan. Özümüzü öldürək, yoxsa gidək kimisi öldürək. Tağlarda bir taş qalıb. Ya qardaş, mənim tağlım. Arpa pişirlər, arpa çulandı. Arpa çulandı. Hamısı gedir aliqaqların yerinə. Gəlin baxın da görün aliqaqların arasının 300 hektar, 500 hektar yeri var. Görün yanan yeri var. Amma gəlin Əskipara bir hektar kəsib yetimin yerinə baxın. Görün kül olub hamısı. Vicdanınız olsun, qeyrətiniz olsun. Tarın da bir şərəfsizdir bu alçalıq. Deyirdiniz su yoxdur. Mən xahiş edirəm sizdən qardaş. Bütün kanallarda xahiş edirəm. Qeyrətiniz, vicdanınız varsa bunu ictimailəşdirin. Bu quldur dəstəsini zərərsizləşdirinlər. Dacana yığılmışıq. Adam nə qədər şikayət edir? Adam torpağımı əlimdən aldılar şikayət. Üç yıl onu şikayət edirəm. Yerim məhv oldu, kompensi üç yıl onu şikayət edirəm. İndi qardaş, əlimizdə qalandı belə məhv edir, su yoxdur. Tərtərəndə su yoxsa demək həyat yoxdur. Məhv ediblər bizi. Belə bir yabırçılıq olar ha. Bir aydır bunlara yalvarır ki, bəsdirin, ayıbı, evdə, oba, kəndi, samahatı, bir rayonluyuq. Bu problemi bu samahatı qırmıyor. Qardaş, buranı da çəkib bir dənə. Deyirlər, bax.
Para, bura girin ben yaparım. Oraya girin ben yaparım. Bir yoktu bak bunlara sardım ha su yoktu. Geçersin bu kapı. Taştan sonra gelir. 5-6 sene sonra gelir. Hala kan arkına git bakayım. Kan arkına. Hala da çözme olmaz. Bu kadar, bu kadar da kan arkına gelir. Ha. Bu kadar ne de 3 bin suyumuz her arkına. Bir şeyimiz var. Prosto boyun yoğunlara gelir suyun hamısı. Hamısı boyun yoğunlara gelir. Kaç elemin işte.